Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün avqust ayının 1-i 2024-cü il. Beyləqan mal bazarından hər birinizi salamlayıram. Hörmətli qardaşlar, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Qurbətdə yaşayan izləyicilərimizi də salamlayıram. Allah canların sağ eləsin, ömürlərin uzun eləsin. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Son belə bir mal var əziz qardaşlar. Qiyməti 24.5 deyilir. Dişi balalı. Qaqa, südü nə qədərdir? 6-7 litr. Bu da sizindir? Yox. Qiyməti 24.5. Qiyməti 24.5 deyil. Neçənci baladır bu? 6-cı. 7 litrədə süt. Dişi baladır. Dişi baladır. 7 litrədə südə. Nömrəyə qeyd edirik ha. 051 563 84 74. Kim almazsa qardaşla əlaqə saxlaya bilər. Bilmədim bu neçə deyir. Bu nə? Neçənci balalardır? 4-cü balalardır. Südləri nə qədərdir? 8-10 litr bu verir, 10-12 litr də o verir. 8 bu verir. Obisi nə qədər? 10-12 litr. 12 litr. Obisin də balası erkəkdir. Dişidir yox. O erkək. Bu dişidir, obisi erkək. Bu erkəkdir, obisi dişidir. Razılaşma yeri olar da yəqin ki. Nömrəyə qeyd elə də müştərilər üçün. 050 524 4722. Mal bazarda yaxınlığında olma. Bax, biri də qapıdadır. Əziz qardaşlar. Öz qapısının malıdır, iki baş maldır. Maşallah olsun, muncuq kimi də mallar. Kim almazsa real əlaqə saxlaya bilər. Görürsünüz də, şəkil kimi mal. Mal bazarına yaxın qalır, bir başda qapı da var. Buyurun, baxın. Bu da dişi balalı. Hə, kim almazsa nömrəsindən əlaqə saxlaya bilər. Əziz qardaşlar, bu belə balalı nə satılır? 2100 manata. Neçənci baladır qardaş? 4-cü bala. Süd nə qədədir? 7 litr. Nömrəyə qeyd eləyirsə. Bu neçədir? 2300. Simental. Allah bazarın versin. Qazel də sizindir də. Allah. Bunlar da ətdiyi mallardır əziz qardaşlar. 2000-ə qardaş buna deyir. 2000-ə. 1900 manata bunu deyir. Kəskiyə gedən mallar. Əziz qardaşlar, bu belə erkək tanalar var. 37-yə 33-ə 3700 3300. Buyurun baxın. Maşallah olsun, zivir üçün mallar. Baba, bu ortadaş neçə oldu? Və bu? 34. O, biz 37-yə də. Bu da 37-yə. 37-yə yaz qardaşlar. 33-ə, 34-ə. 1050 manatdan, eləmi? Bu da? Bu da? 5-10 mallardır. Aşağı yerlər nədir? 1000-dən gedər də.
Nömrə qeyd edirsə. Bərəkətdə olsun əmi. Allah bazarın versin. Neçə baş mı aldı burada? 15. Qapıda da var olan budur. Qapıda da var. Bunlar neçə ilə deyirsiniz? 960 manat. Hamısı da saxlamağa gedən. Bunlar çöl malıdır da. Çöl malı. Yəni rahat alıb aparı çölə bıraxa bilərlər də. Yəni rahat. 960 manatdan deyirsiniz. Razılaşma yeri də var. İnşallah olsun hamısı da super mallar. Buyurun baxın əziz qardaşlar. Əlaqə nömrəni qeyd edəyək zəhmət olmasa. 050 402 0064. Kim almaq istəsə bu nömrə ilə əlaqə saxlaya bilər əziz qardaşlar. Malla bu axsaq qalın. Qapısında da nə qədər istəsəz var. Xeyirli uğurlu olsun baba. Allah müştərisin bol eləsin. Bərəkətli olsun. Gəlləm də fırlayacağım. Neçəyədir bunlar? 9,5. İkisi? Bu neçəyə? 8,5. Dedin qapıda da var. Allah bərəkət versin. Nömrəmizi qeyd edək. 050 447 0407. Kim almaqsa əlaqə saxlaya bilər. Qardaş, bunlar neçəyədir qardaş? Hara getdin? Neçəyədir bu? Bu 4-də deyil. Neçəyədir? Bunu 2 töyük verən ota dəyişərəm. 950-yə deyirəm. 950 manata deyirsən. 950 manata. 950-yə deyirəm, başa girəm. Tuz oydu. Anası yonca düşüb köpüyü. Hazırlaşır. Qardaş, bərəkətli olsun. Allah pazarın versin. Neçəyədir bu danaların qiymətləri? 900-ə? 900-ə 700 manat. Dedin qapıda da var. Nömrəmizi qeyd edək qardaş. 051. Neçə? 459. 1347. Kim almazsa qardaşdan əlaqə saxlaya bilər. Sən çəkin. Əziz qardaşlar, o belə danalar var. Qardaş, 4-ün 4000-ə deyir. Əziz qardaşlar, bu belə danalar satılır. Qardaşın qapısında da var. Neçə baş istəsəz. Bunların sonu 16,5-dan. 1650 manatdan. Hələ bunlar bordağa bağlanmalı danalar, əziz qardaşlar. Çölə gedə, bordağa bağlana biraz yeşələ. Otsüz yarımdan. Nə qədər ətlər olar? 280 kilo da ətlər var, əziz qardaşlar. 33 yarımdan deyilir. Eyvazallar var. Eyvazallar? Eyvazallardan yatmışsan, ha? Bazarda nə verdilər vermədim? 31-ə vermədim. 31-ə vermədim. Peşman deyilsən ki, birdən gəl verərdi. Peşman deyiləm, amma ucuz alırlar. 11 manatdan aşağı çıxıb. Yaydı da, ona görə biraz. Hər şey qalır, pomidor qalır. 1 manat 30 qəbir, fiyat 1 manat 30 qəbir. Ətdə getir. Getmir, ha. Amma saz mallar. Əzləyicilər, o belə canavar qardaş 21-ə deyir, 2100 manat. Gedir o, orada evazallar aradan girəndə ki, aslaq yoxdur. Ferma qoyu saldırdı, gedir onun başına çıxır. Qardaş, nə qədər ət olar?
Əti nə qədər olar? 175-180 kilo. 175-180. Allah bazarını versin qardaş. Allah. Allah.